Və sonda artıq 16 ildir fəaliyyət göstərən Şahdağ Milli Parkı özünə məxsus rəng çalıları ilə hər ilin hər fəslində turistlərin marağına səbəb olur. İsmayıllı, Quba, Qusar, Qəbələ, Oğuz və Şamaxı rayonlarının inzibati ərazilərini əhatə edən Cənubi Qafqazda ən böyük əraziyə malik olan Milli Parkda əməkdaşlarımız da olub. Qarlı Şaxdalı soyuq dekabr ayı. Yolumuz Şaxdağ Milli Parkının İsmayıllı bölməsinədir. Park ərazisinə çatmaq üçün Qara Məryəm İsmayıllı Şəki yolundan Buynuz kəndinə yön alırıq. Bir qədər kənd ərazisi ilə getdikdən sonra parkın ərazisinə çatırıq. Ərazidə müxtəlif növ heyvanlar yaşasa da, bənzərsiz gözəlliyi ilə seçilənlərdən isə nəcib marallardır. İllik heyvan sayımı monitorinqlərinin nəticələrinə baxsaq, hazırda ölkəmizə 800-ə yaxın nəcib maral növü var. Bu maralların sayının artırılması məqsədi ilə Şahdağ Milli Parkının İsmayıllı bölməsinə yeni marallar gətirilib. Bu maralların burada sayı artırıldıqdan sonra İsmayıllı bölməsinə daxil olmaqla digər ərazilərə buraxılacaq. Şahdağ Milli Parkına gətirilən marallardan üçü erkək, biri isə dişi maraldır. Cütdırnaqlılar hazırda adaptasiya dövrü keçir. Bunun üçün onlara xüsusi yer də ayrılıb. Qoruq əməkdaşları tərəfindən xüsusi nəzarətdə saxlanılan heyvanları həkimlər də vaxtaşırı müayinə edir. Bu layihənin ilkin məqsədi ondan ibarətdir ki, həmin maralların ərazi adaptasiyası, artırılması və sonda olaraq onların tarix boyu məskunlaşdığı digər ərazilərə yenidən qaytarılması və Azərbaycan qasının ərazisində populyasiyanın artırılmasından ibarətdir. Maralların bu ərazidə qalma müddəti hələ ki bunların, yəni burada qalma müddəti çox güman ki, uzun çəkəcək. Yəni, bunların sayının burada artırılması nəzərdə tutulub. Say burada artdıqdan sonra buradan Milli Parkın İsmayıllı bölməsi ərazisinə və digər ərazilərə buraxılmaq nəzərdə tutulub. Ona görə maralların adaptasiyası və çoxalması bu ərazidə gedəcək. Bir zamanlar Böyük və Kiçik Qafqazın, eləcə də Talış dağlarının, Kür və Arat çaylarının Tuqay meşələrində gəzən saysız hesabsız maralların təəssüf ki, indi sayı risk altındadır. Bunun üçün onlar xüsusi ərazilərdə saxlanılır. O cümlədən Şaxdağ Milli Parkının özündə də marallar təbii formada mühafizə edilir. İlin bütün fəsillərində bura turist kimi gəlməklə bir çox heyvanları yaxından görmək də mümkündür. Rəşad Rəşidov, Tərlan Salahov, Toğrul Məmmədov, İTV Xəbər, İsmayıllı.